icbari sığortası olmadığına görə 50 manat miqdarında cərimələnən sürücülərə 20 gün möhlət veriləcək. Bu barədə İnzibati Xətalar Məcəlləsində dəyişiklik edilib. Dəyişikliyə görə istənilən halda, əgər şəxs 20 gün ərzində nəqliyyat vasitəsini icbari sığorta olmadan idarə edirsə, buna qarşı tətbiq olunan cərimə sanksiyasına o yalnız bir dəfə cərimə ödəməlidir və 20 gün ərzində icbari sığortadan keçməli, nəqliyyat vasitəsini sığortalamalıdır. Yəni, qaydanı pozduğu üçün cərimələnən sürücü məsuliyyətsizlik edərsə, avtomobilini 20 gün sığortasız idarə edə biləcək. Bu 20 gün müddət verdikləri, yəni belə bu barədə yaxşıdır ki, yəni biz 20 gün müddətində heç olmasa gedib yəni icbari sığorta elətdirə bilərik də. Qardaş, bu 20 gün ərzində mənim maşının kimsə əsası var ha. Bunun pulunu kim ödəyəcək? Deməli, nəqliyyat vasitəsi əgər sığortalanmamış şəkildə idarə olunursa və həmin vasitəni idarə edən şəxsin günah ucbatından qəza baş verirsə, belə olduğu halda təzminatın ödənilməsi yalnız məhkəmənin qərarı əsasında baş verir. Təcrübə isə göstərir ki, sürücülər dəymiş ziyanın məhkəmə üsulu ilə ödənilməsi zamanı kifayət qədər çox vaxt itkisi ilə üzləşirlər. Ekspertlər isə hesab edir ki, bu halın qarşısını almaq və yollarda sığortasız avtomobillərin sayını azaltmaq üçün bu müddətin qısaldılması məqsədə uyğun olardı.